Ben orayı yefir edene komadayım. Çektim ben tek. Ben komadayım. Ben efendim. Buyur buyursun. Efendim burada mı çaldı? Ne masalar? Neye göre gülüyor? Arkadaş çağır Allah. Kaçta falan kabakında kaçta yiyenin yakın duruyor. Hekim yok. Kol atalım bana aç. Aç şimdi aç bu beni aç. Ay peki trafik şu varsa çağırma. Şu varsa çağırma. Seçme baktı. Gel da suyu ver. Sudur kadar bunu. Yaxşı sənə qalan. Dayandı, dayandı. Əlimi tutmasın. Taxtına da dan qoyun, əlimi şikəyə. Yaxşı oldu, narahat olmayın. Gözünüz qaçırdı da böyle. Buraxın, buraxın. Kaldırın, kaldırın. Asilin saxla. Skor çağır, skor çağır. Gördüğünüz gibi polisler arazide olsa da lakin hiçbiri yakınlaşmıyor. Lakin hiç müdahalenin jurnalistler edildik. Yanlışlıkla. Ne olsun? Niye sokacak? Natalie de bir şey. Ne yaparsın? Hazırda gördüğünüz gibi ilk müdahaleni jurnalist yoldaşlardan biri elədi. Polisler ise hala ki çağırdan da kapı açıldı. Hekim geldi, Ay hanım, ben şu orada saklayabilirim. Bizim yörü nefer ülkede yaşayan. Bu ülkede valla kaçıp gitmek istiyorum ben. Bu ülkede yaşamak istemiyorum. Mesirem beni içeri bırakmadan. Mesirem, bana bir daha ayak üstüne durabilirim ben. Yorgun şeyden valla durup gelmişim. Şeker hastası, ikinci grup elir. Hem şehit ailesi. Hesin elinizi kesipler. 5 aydır pensiyemi kesipler ben. 3 defa ben cevabı gelip. Bilmiyorum ben derdimi kime diye. Mehriban edeyim. Meşrub yazmışım, biraz cahit edilmişim. Götürüm 50'ler Bərpa Mərkəzine gönderip. O da mənə rəst cevabı göndermişim. Götürüm xəstəliyə. Ve ben nefer xəstə olmalıyım. Çünkü yorğan döşək xəstəsiyim valla. Bu dəqiqə dilim ağzı məsir. Bəlkə şəkərim mən 500'dan aşağı düşmüyüm. Her ayda mən 4 tane başka insulin işlədirəm. Məmmədova İlhamı, Əli Ağa kızı, şəhid ailəsi, yoldaşım şəhid. Hansı rayondan gəlmisiniz? Sabirabad rayonu, 3 sağlı kəndi. Bak bu dəqiqə ayaqüstü dura bilmirəm. Vallahi dilim dodağı məsir. Yorğan döşəyə də məni durğuzub gətirirlər. Məcburiyyət qarşısında qalmışam, gəlmişəm. Kimdə o düşmüşəm, mən də Bərdədən gəlmişəm. Yürəyim xəstə, işlərim xəstə, qollarım bir dənə əlsındır, sənə gücüm çox miran da olsa onlar. 7 kuş malcı elətdirmişəm mən, kredit götürüb malcı elətdirmişəm özümə. İndi o şəhid ailəsinə verilən pensiyanı mən kreditdə verirəm. Başqa mən bir yerdən gəlirim yoxdur. 5 baş ailə mənə baxır. Hamısı yaman yüzdə sürüyüm. Mən pulsuz gəlmişəm bura. Özüm də komavliyəm, bıraxmırlar içəridə, heç olmasa içində oturum. Əsim, əsim, əsim. Neçə vaxt gəlib gedirsiniz bura? Mən elə bil ki, bir də bir imtina gəlib, müayinə götürmüşəm, 10 gün balinsiyada yatmışam, indi bu kağızları götürüb gəlmişəm bura. Xahiş edirəm, köməkliyə olsun. Əsim, əsim, əsim. 3 dəfə gündüz skor yaparlar, balamın canısı. Ölənlərini görəm. Özümüzdə veteran ailəsi. Bərdənin o raket düşən kəndindən gəlmişəm. Qarəsülü kəndindən. O Ayşə, yerlənçəkdə yerlənən kətdən, qonşumun kəndindən gəlmişəm. Xahiş edirəm, bütün
4 tane insulin işlədirəm mən ayda. Onu kim mən də yıxıldım. 2 tane insulin verir, deyir o ilə təmin olunur. Mən o ilə 100, mən qaraz yarım xəstə, qıçım xəstə qolub, qış damarlarım hamısı tutulub, işləmir bir dənə. 0 dərəcə yazıb kağıda deyirsə pensiyaya düşmür. Neçə ildir pensiya alırdın? 10 ildir pensiya alıram mən. Şəhər xəstəyəm. 2 aydır kəsilir. 5 aydır sentyabrdan kəsilir. Rədd cavabı gəlir 3 dəfə. 3 dəfə rədd cavabı. Mehriban Əliyevə də yazmışam, göndərib Bərpa mərkəzinə. O da yenə rədd cavabı. Özürdən Şəhid xanımı. Bəli, Şəhid ailəsiyəm mən. 2 dənə körpə balam qalmışdı şəhid olanda. Xahiş edirəm, mən ya yoldaşımı qatarsın, gəlsin qazansın, mən saxlasın. Ya da mənim əlilliyimi bərpa eləsin. Mən necə dərdim, mən gedim kimə deyim? Belə devlet olar. Hara deyirsən ağzından vururlar, ancaq özləri üçün, öz ciblərini əlləşirlər. Özləri üçün çalışırlar. Millətini oxuyan yoxdur kitabı. Hərəyə bir cavab verib qaytarır, cavab verib qaytarırlar. Hərəyə bir cavab verib qaytarırlar. Ancaq özləri üçün villalar almaqla məşğuldurlar bu iş başında oturan məmurlar. Darvazada nümayəndə var, burada da 200 xəstə. Heç kim bıraxmırlar içəri vaxtında. Özləri üçün xarici ölkələrdə villalar alırlar, özləri üçün dolanırlar, öz balaları saxlayırlar. Bizim kimlərin baxan yoxdur. Nə şəhərinə baxırlar, hamısı hara gedirsən burundan vurub qaytarırlar dala. Və biz kimə gedək deyək? Bu ölkələ baxışı üçün girmək istəyirik. Rədd eləmək istəyirik bu ölkəni. Qəlpə yarasını, qəlpə yarasamışam mən 94-cü ildə mənə deyirlər ki, diaqnozda mənə yazıblar ki, qırma yarası. Mən dolanışı dərinə gəlib Türkiyədə mən qabiyon işləyirdim. Orada bizə nifrət edirik, Azərbaycan zəngin ölkə, sən gəlib burada şəhid ailəsi qabiyon işləyirsən burada. Gör nə günə qalmışıq biz. Gör Azərbaycanda nə günə qoyublar millətə. Bütün her şey Azerbaycan'da çıkır, Azerbaycan'ın öz milletin firavan dolandırmıyor, süründürüyor. Bir dakika, Koran'ı bir daha şeydi. Ben bilmiyorum işte. Ben onu bağışlayayım, ben bakıram ona. Hiç onu bakıp pulu da bilmiyorum. Kızım, sana o güzel baloğlan kızı. Kelvecen rayon sakini, 1960'ın temelli Mart ayında olman alan. Oy, 40 neçe ildi bu hastalığın tüccarıdır. Allah ben diyeyim, əli. Başını şəkildi çəkib, maliyyə eləyib illərdə, qutara bilməyib. İrana aparıb qardaşım, ondan sonra o vaxt Sovet hökumətinin vaxtı Moskvada yatıb, Mingəçevirdə yatıb, Hadrutda yatıb, Əsgərəndə yatıb, ondan sonra Əsgərəndə yatıb, Osipanagetdə yatıb, Mardagetdə yatıb. Bu təzdən nə sağlasın, ay qızım? Mingəçevirdə yatıb, burada nervoloji ballisada. Adı nədir? Salahov gözəl. Nervoloji balisada şeydə. Ondan nəri var? Beşdağada apardı bir ayda özün tanımadı Beşdağada yat. 2011-ci il idi, 2009-cu il idi. Kapitör dolarda falan bunun hamısını mən çıxarda bilmirəm axı. Tutması tutub aparmışam Bərdiyə. Yemlak qəbul eləməyib Bərdiyə aparmışam, orada skor çağırıb aparmışam içəri. Gündə skorlar növrəsi burada gəliblər, rilyonum atır, vururlar. Debaton atır, nə qədər malicələr. Bu neyə sunqab dolu dərmanı, neyə kəsiflər? Siz neçə gündür gəlib gedirsiniz bura? Ay, mən elə gəlmişəm, tutuq da aparmışam. Ya bunu kompüteri də vurdurmuşam, getmişəm şeyi də kompüteri vurdurmuşam. Nizam metrosunun yanında. Ay, şey, bunu nə hal olacaq? Hiç, ayət qoyub başıb, deyib xəstədir bunu. Ölər qalar üstümdə. Ya kim baxır buna? Buna mən baxıram, qızım, mən, növbə ilə bağışlayam, növbə ilə baxırım. Uşaqları var mı? 10 uşaq var, uşaqlar. Bunun yanında qoymaq olmaz. Özü durub nefti töküb ocağın içində. O vaxtı peş yox idi. Şey yox idi o qaz. Neft başlamış. Nefti töküb ipşqan nəsər vermişdi. Ev eşiyi də əldə yanıb. Elə məl vurmadı. Əli burada buna yanıb. Yanığın yeri də var ay bala. Belə şey kəsmək olar? Neçə müddət kəsdi xanım dediniz? Ay birdən çoxdur. Nə bir az söylədi? Nə bilmirəm, kağıza baxalım. Nə qədər pensiya alırdı? 130 alırdı, 140 bilmirəm, 150. Nə vaxtandı kəsilib pensiya? Açıq qala bir il keçir. Açıq qala bunu qazı suyu işığı, aç qarda tək damın altında. Bunu kim yemeyə verir, kim qaz pulsun? Bəs səbəb olaraq nə göstəriblər kəsəndə? Ay bala, həkimlər deyir ki, mən bilmərəm, qeyd onlar kəsirlər. Bəs niyə kəsiblər, deyiblər sizə ümumiyyətlə səbəbini? Çəmək, deyir ki, şey, yoxlayaq, yoxlayaq, geçmişəm yoxlasınlar. Respublikanın çıxıda geyib yoxlanmış kağızını almışam. Resumkamdadır. Respublikanın çıxıda yağlı, özün indi bilməyibsiniz. Atəyəkdir, altını batırəyik, gəlir bunun hamısını mən deyək, bir yamda olam. Bir iş olmaz. Hanım çoxdan epilepsiya xəstəsidir. Ay kızım, 10-12 yaşından bəlli olmayı bilməyiblər. 12 yaşından bəlli olubdur, Mingəçevirə aparıblar. Mingəçevirdə həkim buna epilepsiya xəstəsidir. Respublikanın çıxmasıdır. Allah ne deyə verir? Düz, 10 il bunu malcə edir. Kaç kaldı?
Bakıcı da mı? Bari Nece? Sefesler üreye gelip burada uzanmış. Tersini çağırın sonra gel. Zamri bağlayın zahmet olun. Bağlayın zahmet olun. Şu üstte. Gel buradan çıkalım. İlham Əliyevin atasının kitaplarını ben təbliğ eləmişəm, 40 il 50 il işləmişəm kitabxanada. Mən başımı niyə bağala salsınlar? Kitabxana müdür Yevlak ise altın ömrəli filanı müdür olmuşam. Heydar Əliyevin kitablarını mən gizliyib gizlişdə saxlamışam. Gələn hakimiyyətə gələndə çağırmış, hamısını çıxartmışam, hamı cırıb atmama mən atmamışam. Kitabxanamda saxlamışam, həmən adamam mən. Televizyon alın. Problemimiz var sizin de. Problemim olmasa buraya gelir ya. Nedir, ne meseledir? Elliğimi alabilmiyorum. Neçə vaxtı? 3 ayda vurdurmuşam. Dadaşo Bayram Salmanoğlu. Qarabağ müharibəsi veteranı Qarabağ yaralısı. Bana 2015'ten götürüb sosial əlillik veriblər. Yaralı olalım, bu vəziyyətimdir. İndi də bəli bax, gəlirəm. 2 ayda vurmuşam, deyir hələ get martda gəl. Mən 4 ayda dərman alabilmiyorum. Neyle alım? Bəlkə birinci günün altı doludur, mənim altımda heç nəyimdir. Bax, olanım budur, mən bu vəziyyətlə gəlirəm. Bugünlər mənim dərman almağa imkanım yoxdur. Kimə deməliyəm mən? Bu ölkədə heç kim, bilmirəm, kimsə kim nəsə qisas alır. Nəyin qisas alır bu ölkədə bilinmir. Bax, içəridən çıxdınız, nə dedilər hazırda sizə? Gel, get, gəl martın 15-dən sonra hələ sənə martın ortalarında sənə məlumat verəcək, təkər. Mən nəyimə gəlmişim? Gəlmişəm də komissiyayla gəlirəm. Nə saxlayırsan mənim martın ortasına? Dura bilmirəm, bax işte. Buyur. Əyləşin, yer var. Gedim. Gördüyünüz kimi birinci Qarabağ müharibəsinin 50-dir. Onda pensiyası kəsiblər. Getdi. İkinci qrup Qarabağ 50, həm neçə 50 pensiya alırdı. İndi kəsiblər pensiya. Keçən ilin mart ayı. Yollayıblar Şamaxı müdəkdən. Şamaxıdan getmişəm. 2-3 ay gözlədiblər ki, 14 iş günü ərzində. Həmən 14 iş günü, bugünkü gündə 9 aydır. Mart ayı 10-cu aydır. Gəldim bura komissiyaya, sağ olsunlar burada o... Əyanı komissiyadırlar, çox sağ olsun. O qədər sabahdırdılar ki, mən tank mərmisini aldım qəlpə yaralarım, bütün bədənim qəlpədir. Mənə diagnozuna yazıb yollayıblar ki, şeydir, qırma yarası. Mən qırqı olam, toraxayam, meşədə olmuşam, mənim nənə, qırq, tirk rəncindən vırıblar. Apıların sabahı, bu Sahil Baba epilər hardan tapıb yığıb bura? Bunlar hansı sabahda həkimdir ki, müharibədə qırma yarası yazır? Elə bir meşədə qırqol vırıblar, mənə qırqol edib, qırqol hörmətli quşda sanatçıya döndərə bilər mənə. Apılar da namus, kişilik, mənlik, onlar yoxdur, o bilirlər. Heç olmasa bir savad olsun da, yazanda buruşqana əlik olanda yazanda yaz ki, bu köpək oğlu erməniyə güllatdığına görə, erməni də bizim ən yaxın qovumlarımızdır, əmimdir, dayımdır, hamısı erməni bizim qovumdur. Sən niyə gedib erməniyə güllatmışsan? Niyə sən fəxri döyüşsəz almışsan? Niyə heç eləyib gəlib sənə deyir ki, biz beləncə oğluna fəxri edirik. Bu adı sən niyə almışsan? Sən gedib mənim ən yaxın qovuma güllatmışsan. Qırma yarası nə deməkdir müharibədə? Bu savad hardadır bunlarda? Mənim bütün bərim, gözümün içən qədər qəlifə yarasıdır. Bütün parmaqlarım, nə bilim mən,
getmişim bu defa komissiyaya, ben ikinci, birinci grupun diagnozunu koydular ki, senin başında ağıllı bir şey yoktur. Bu bütün həkim diagnozu koyup, bura çatanda burada dediler ki, heç sən yoktur, qırma yarası olup, sən de sağalmışsın. 9 aydı, 10 ayda buraya gelip gelirim. Sizin oğlunuzdan da işte ki problem var. Oğlum benden de üstündedir. Yazık uşak uzay, indi de meştakadadır. Üstündən bir Əliyev Sərəxanmış oğlu. Nədir problem? Onun da problemi uşaq yaralanıb gəlib, süründü, bir təhər... Muhabirə iştirak edir. Muhabirə iştirak edir, məsələn, Kantuki hardan alır? Füzulidən Kocavənlə qədər döyüşür. Kocavətdə yaralanıb. Uşaq gələn gündən meştakada xəstəxanadadır, dispanserdədir. Götürüb yazıblar ki, üçüncü qrup. Sizde yazmışlar düşmüş, orada götürdüler. Birinci defa verilen diagnozu götürüp yazılıp üçüncü grup. Beş defa meştakada yatan yeter üçüncü grup elde olabilir. Bütün günü iğne dermanla yaşıyor, iğne dermanla gezir. Şimdi haradasa gelme elde oldu. İğne dermanla yaşayan uşağıdır. Bir gün dermanını vermeyende konuşurlar sürüyüp yatırlar ki bir yerine diyor. Püstü püstü kaldı yolun ortasında. Götürüp uşağı üçüncü grup elde oldu. Bu hansı kanundur? Bunlar burada niye oturuyorlar? Bunlar Ermeniye kulluk edirlər. Desinler ki biz Ermeniye kulluq edirik, Azerbaycan halkına kulluq eləmirik. Oturup Azerbaycan içində Azerbaycan çörəyini yiyip Ermenilere kulluq edirlər. Mağır Ermeni bilirsən düşmanını sənlə üzbəyüz yanıb, hər şey gözləmiyorlar. Bunlar öz içimizdə özümüzü yeyirlər, özümüzü dağıdırlar. Bu günlərin biz gördüyüz bu mənzərə buranın ən xoş günüdü, ən yaxşı günüdü. İndi mən sizə verəcəm, bir həftə bundan qabaq çəkdiyim ki, burada. Bu hələ bir dənə ürəyə gedən, bir şeydən yaxşıdır burada. Baxın. Adını yanıyor. Baxın, bu hələ yaxşıdır. Bir həftə bundan qabaq bura belə idi. Cəmaat qapını sındırıb içəri girdilər. Bu qapını şeylədilər. İçeri girdiler. Zəhmət olmasa yaxına gətirdilər. Buyurun. Buyurun. Hələ polis silikən vermədi. Aldı əlimdən telefonu sizə çəkdiyib. İki nəfər rüya gidib yerə yıxılmışdı. Cəmaat tapçıydılar. Onlar hələ onları seyredilər. Sildilər. Onları aldı əlimdən sildi. Bu ikinci dəfə çəkdiyib. Ara sakitləşəndən sonra. İçeri girəndən sonra. Hala Döyüşməmişdi ki, da getir bu günə qoysunlar. Bir də dermanla, şeylə yaşayan uşaqdır, götürüb üçüncü qrup əlil veriblər. Bir şey olur. Ümumiyyətlə, bir neçə vətəndaş danışdırdıq və siz də çöldəydiniz, görürdünüz bunları. Ümumiyyətlə, bu 3-4 vətəndaşın problemlə bağlı nə deyə bilərsiniz? Mən açıq sizə bir söz deyim, oradan maskamı çıxardım. Buyurun, buyurun. Söhbət ondan gedir ki, bilirsiniz ki, bu cür əyani müayinələr, ümumiyyətlə, əlinin qiymətləndirilməsi sistem üzərindən həyata keçirilir. Yəni, elektron formada vətəndaş ilkin olaraq yaxınlaşmalı tibb müəssisəsinə, oradan onun üçün göndəriş sənə təqdim eləməlidir. Və sənəd əsasında da vətəndaşın əlliyi qiymətləndirilir. Yəni biz vətəndaşın, bizim həkim ekspertlərimiz vətəndaşla birbaşa təmasda olunurlar. Birbaşa təmasda olunurlar. Dediyim formada, elektron formada tibb müəssisəsi, tutaq ki, məsələn, hansı rayon qeydiyyatındadırsansa, həmən rayon tibb müəssisəsinə yaxınlaşırsınız, poliklinika və xəstəxanaya yaxınlaşırsınız, onlar sizin xəstəliyinizlə bağlı aldığınız müalicələri, müayinələri, nəticələrini onların əsaslı formada qeydiyyatını aparır və onu elektron formada göndərir Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin əlillik alt sisteminə. Və məhz məsələnin ikinci tərəfi artıq bizə aidiyyəti var. Yəni, biz vətəndaşı görmürük. Əgər növbət dəfə vətəndaş bir neçə dəfə imtina gələrsə vətəndaşa, biz növbət dəfə vətəndaşı əyani müayinəyə dəvət edirik və əyani şəkildə vətəndaşa baxırıq. Əgər doğrudan da vətəndaşın hazırki vəziyyəti əlillik səviyyəsindədirsə, onun əlilliyin qiymətləndirməsi aparılır və qanunvericiliyə uyğun olaraq 1, 2, 3 və yaxud əsaslı olaraq 50 tələtə əsas verməyən qərarlar verilir. Yəni, məsələ bundan ibarətdir. Vətəndaş ola bilər, etiraz eləyə bilər, vətəndaş haqlı ola bilər, amma
Biz ona görə dəvət edirik ki, vətəndaşı əyani şəkildə gəlsin, biz onu əyani formada baxaq. Məsələ budur. Bəs atasının əlilliyi ilə bağlı deyir ki, yox. Bax, indi başa düşdüm ki, burada elektron poçt göstərir. Mənim öyle savadım yoxdur. 94-cü ilin yanvar ayından bu günə qədər mənim sənədlərimə yazılıb ki, bütün bədən səthində qəlpə yaraları. Sağ tərəfli kronik nevrotik vəziyyət. İlkin diagnozum, barmağım zadım, əsas qoyulan diagnoz budur. Demek 94'ten bu güne kadar mermi yarası oldu. Buradan geldim ayağını kabinesine çektiğinden sonra mermi yarası sürüklü oldu, kırma yarası. Siz ayağını muayenede olmuşsunuz? Bəli, olmuş. Size karar verilib ki, hazır ki vəziyyətiniz 50 seviyyəsində deyil, düzdür. Yok, ha. Ay son. Kırma yarası oldu. Gəlin belə danışaqdır. Bizim ayağını muayenede, iştirak, yani siz Qarabağ muayenede iştirakçısınız, düzdür mü? Ayağını muayenede, ayağını muayenede aparan Qarabağ müharibəsi iştirakçılarının özləridirlər. Bizim orada oturan həkimlərimiz orada Qarabağ müharibəsində iştirak edən polkovniki də var, polkovnik leytenantı da var. Yəni özünüz bir dənə fikirləşin. Onlar bilirlər müharibə travması da nədir. Hərbi həkim komissiyası təşkil olunur. Yəni bizdə. Bəli. Müharibə travması nədir? Travma necə alınır və onun sonrakı fəsadları? Vətəndaş xeyr, üzr istəyirəm. Vətəndaş ola bilər 94-cü ildə vətəndaşın o vaxtki vəziyyəti 50 səviyyəsində ola bilər. Amma o xəstəlik o demək deyil ki, sağalmır. Müəyyən bir vaxt ona görə verirlər ki, vətəndaş həmin müddət ərzində müalicə alsın, müayinələr keçsin. Əgər sağalmazsa, onun əlliyi yenidən bərpa olur. Müalicə ilə qəlpə çıxır mı? Necə? Qəlpə çıxa bilir mi? Qəlpənin çıxıqları sağala bilər, bəli. Çıxıqları. Qəlpənin özü sizdə yox çıxıqları? Qəlpənin biz... Özü də qalır. Gələşin, mən sizə bir söz deyim. Tərpən deyəcəm, tərpən deyəcəm. Aha. Bir yara, əlimi hərəkət edəcəm. Bu sinənin şeyi, bu ən balacasıdır. Bütün ayağımda da, indi burada cəmaat ilə oynaşdırıram ki. Bütün siz hamınız bilirsiniz ki, sonuncu vətən müharibəsi iştirakçılarında bizim nə qədər qazilərimiz var ki, onlar ayaqları amputasiya olundu, əlləri amputasiya olundu. Hesab edin, qanunvericiliyə uyğun olaraq dizdən aşağı amputasiya olundu, üçüncü qrup 50 tənə təsas verir. Dizdən aşağı. Bu amputasiya olunan bir əza yenidən geri qayıtmayacaq. Yəni demək istəyirəm ki, hesab eləyin ki, o artıq əmək qabiliyyəti yoxdur. Onu üçüncü qrup təyin edin. Siz hesab eləyin ki, əgər vətəndaş əmək qabiliyyəti varsa... Yəni düzgün bir təyin olunan bir şey deyil axı, düzgün təyin olma dərəcəsi deyil. Bu ayaq gedib, yoxdur, bu ayağı geri qaytarmayacaq. Mən sizi başa düşürəm. Yəni bunu heç olsa nəzərə alsınlar. Mən sağlamada bax, iki ayağım var. Amma o şəxsin ayağının lap dizdən aşağı kəsilib. Onu kim geri qaytaracaq? Ona görə də həmin vətəndaşa 50 sənəd aparılır. Üçüncü qrup. Üçüncü qrup. Yuxarıdan aşağı, dizdən yuxarı ikinci qrupdur, dizdən aşağı ikinci qrup. Üçüncü qrup. Demək qanunlarda əvvəllər var ki, vətəndaşlar əziyyət çəkir. Əvvəllər biri burada əzab çəkir. Bütün respublika 10 milyon əhalinin 1 milyonu əlilsə hamısını bura yığıblar. Ona görə də sizin adınız necə oldu? Əliyev Musa Qamçıoğlu. Əliyev Musa deməli əyani müayinədə iştirak eləyib, əyani müayinə nəticəsinə uyğun olaraq hətta deyimsə 2016-cı ildən səhv eləmirəm sizin əlilliyiniz vardı ha? 2016-cı ildən 2016-cı ilə qədər vətəndaşın əlilliyi olub. 2016-cı ildə Nazirlər Kabinetinin müvafiq qərarına uyğun olaraq heç bir yoxlanış keçmədən 5 il uzadılıb. Yoxlanış keçməmişsiniz ki 5 il. Keçmədən uzadılıb 5 il, avtomatik uzadılıb. Və indi gəlib çatır. Vətəndaş əyani müayinədə iştirak edir və müəyyən olunur ki, vətəndaşın hazırki vəziyyəti 50 səviyyəsində deyil. Müəllim, əvvəllər bu börək dializ olan xəstələr birinci qrup verilirdi. İndi o prosedur necədir? Valla, o qanun, biz ümumiyyətlə əlinin qiymətləndirməsi qanunvericiliyi ilə tənzimlənir. Yəni qanunvericilə hansı müddəalar nəzərdə tutulubsa, həmin xəstənin hazırki vəziyyətinə ona uyğun olaraq qiymətlənir. Bu artıq hansı bir xarici ölkənin praktikasına uyğunlaşdırılır yoxsa? Bəli, beynəlxalq standartlara uyğunlaşdırılır. Tamam, təşəkkür edirik. Siz sağ olun. Bəs yaxşı, mən təzədən komissiyaya getmişəm. Təşəkkür edirik. Sağ olun. Buradan ləğv edən sonra. Təzədən getdim komissiyaya, 7 dənə sərt yazdılar mənə. İndi təzə yazılan bu sərt istənilən xəstəlik o demək deyil ki, siz 50 səviyyəsindəsiniz. Sizin hazırki vəziyyətiniz xəstəliyiniz ola bilər, amma əlillik səviyyəsində deyil. Mən fikrimi zəhərləyə bilərəm sizə? Fikri mən çox gözəl başa düşürəm. Mən də aparıb yoxlatıram, baxıram ki, qoyulan istatiyalar ki var, ikisi birinci qrupa düşür, ikisi ikinci qrupa düşür, üçün üçüncü qrup yazıblar. Hesab edin ki, birinci qrup vətəndaş o deməkdir ki, yəni sənin kiməsə möhtaçsan, ehtiyacın var. Mənim sən nə bilirsən mənim ehtiyacım yoxdur məsələn. Ay vətəndaş, siz axı ayaq üstə sizin ayaq üstə durma. Biz maşallah nə olub sizə? Allaha şükür. Böyük bir çıxanda əsəbləşdi görəsən. Yox mən siz niyə əsəbləşdim? Əsəbləşməyin. 2-3 dəqiqədən sonra biz görəsən. Nə olub? Əsəbləşməyin, xahiş edirəm. Başqa sualınız varsa cavablandırın. Siz sağ olun. Qazi bizi həbbətdə. Nə qədər müddətdir bura gəlmişsiniz? 4-cü, 5-ci dəfədir. Özünüzü təqdim edirsiniz. Məmməd Övəlisi Məkid oğlu. Qadım oğludur, gətirirəm onu. Uşaq özü, o uşağın şəkli mənə sudur qalır, aktivdə baxdığımda. 2 gündür
uşağı 7 dəfə sudurğa tutub. İndi yazdılar balnisiya. Qardaş bilmir bu uşağın haqqına kim baxacaq. Haqsızlıq baş alıb gedir. Dərdimizi da kimə deyək? Neçə yaşı var uşağın? Uşağın 28 yaşı var. Hamısını göndərmişəm bura. Hamısını göndərmişəm. Dostlar olsun uşağın sudurğasını. Harda gəlirsiniz? Belaxlar var. 50 kəsilib. 50'liyi kəsilib 8 ayda verilmiş. Bir qayrışı da veterandır. Nə səbəbə kəsilməliyidir? Heç nə demirlər ki? Demirlər. Bura şikayət eləmişəm, zəng eləmişəm, baxan olur. Sizə burada heç bir cavab vermir. Heç bir cavab vermir. Bu dərdimiz hükümətə qarşı bu respublikamız vəyəsi olmalı ki, bizim şikayətlərimizə baxsınlar. Gündə gəl, get, gəl, get, gəl. Anadan gəlmə. Bəli, anadan gəlmə uşaq. Özünüz de gördünüz, bu çetinli tehditlerine uçan sudurğa tutur. İkisindir, dağılmadan yetkide uçan sudurğa tutur. İndi de yazılırlar valinisiya, Resulunaç valinisiya parmalı, yatmağa uçanı. Buyur, buyur şu. Ne mesela, neye göre geliyor? Kardeş, çara eller. Xəstə falan qabağında xəstə yanı yaxın duran yox. Həkim yox. Qol atarım mən. Xəstə gətir. Kişi varsa çağırın. Kişi varsa çağırın. Sudur qadı bunlar. Yaxşı sağ ol. Dayandı. Elimi çıxmasın. Yaxşı oldu. Narahat olmayın. Gözünüz qaçırdı da burada. Dilin saxlayın. Dilin saxlayın. Dilin saxlayın. Skar çağır, skar çağır. Yaxşı, yaxşı. Qaldın yuxarıda. Gördüyünüz kimi polislər ərazidə olsa da, lakin heç biri yaxınlaşmır. Lakin ilk müdaxiləni jurnalistlər edibdir. Yavaşdan gəlmişəm. Niyə çıxacaq? Nətər ilə bilək ki, hazırlarınızı. Xanım, siz ilə gəlib o xanım? Hey, bana epilepsiya, Yevlax şəhərindən. Niyə gəlmişsiniz? Gəlmişəm, ay bala. Epilepsiya xəstəsidir. Nə şeydi, iyi qırıq, nə şeydi? Pensiyasını kəsiblər. Ay xanım, verim kamer. Deyə sən deyə. Kamer, baxanım. Onlar baxar. 40 ildi, 40 ildi, 40 ildi epilepsiya xəstəsi. Burana gəlmişəm. Sonra bir tekədə getmişəm. Yevlax polisasında tutuldu. Başı dağılıb, ayaqları. Gözlənən xanım, ay baba, bunu çəkinmə. Ay baba, birisi. Ölməyəcək, dəm, ölməyəcək. Polis bir yardım göstərmək. Sözün yanında. Hazırda gördüyünüz kimi ilk müdaxiləni jurnalist yoldaşlardan biri elədi. Polislər isə hələ ki, çağırdan qalqın açıdı. Ay baba, ay baba. Ay xanım, mən sizi orada saxlaya bilirəm. Bizim yerim nətər ölkədə yaşayan. Bu ölkədə valla qaçıb gedmək istəyirəm mən. Bu ölkədə yaşamaq istəmirəm. Məsələn, məni içəri buraxmırlar. Məsələn, bax, bir dəfə qışı ayaq üstə dura bilmirəm mən. Yorğunda şeydən valla durur gəlmişəm. Şəkər xəstəsi, ikinci qrup əli. Həm şəhid ailəsi. Əsin əlinizi kəsiblər. 5 aydır pensiyamı kəsiblər mən. 3 dəfə rədd cavabı gəlib. Bilmirəm mən dərdimi kimə deyim. Mehriban edib, məktub yazmışam, müraciət eləmişəm, götürüb əlillər qalpa mərkəzinə göndərib. O da mən rədd cavabı göndərib. Çünki qaçırsa xəstəliyə. Və mən nətər xəstə olmalıyam ki, yorğan döşək xəstəsiyəm valla. Bu dəqiqə dilim ağzım əsir. Bəlkə şəkərim mən 500-dən aşağı düşməyir. Hər ayda mən 4 dənə başqa insulin işlədirəm. Məmmədova İlhamə, Əli Ağa qızı, şəhid ailəsi, yoldaşım şəhid. Hansı rayondan gəlmisiniz? Sabirabad rayonu, Şüsala kəndi. Bu dəqiqə ayaq üstə dura bilmirəm. Vallah dilim dodağım əsir. Görəndə şeydə məni durğuzub gətirirlər. Məcburiyyət qarşısında qalmışam, gəlmişəm. Şirə bax, mən də Bərdədən gəlmişəm. Ürəyim xəstədir. Dişlərim xəstədir. Qollarım bir dənə əlsin qısa, mən gücüm çox miran da olsanlar. 7 kuş malzı elətdirmişəm mən. Kredit götürüb malzı elətdirmişəm özümə. İndi o
Şehad ailəsinə verilən pensiyanı mən kreditdə verirəm. Başqa mənim bir yerdən gəlirim yoxdur. 5 baş ailə mənə baxır. Hamısı yaman günə sürüyür. Mən pulsuz gəlmişəm bura. Özüm də komaliyəm, bıraxmırlar içəridə, heç olmasa içində oturum. Əsim, əsim, əsim. Neçə vaxt gəlib gedirsiniz bura? Mən elə bil ki, bir də bir imtina gəlib, müayinə götürmüşəm, 10 gün balinsiyada yatmışam, indi bu kağızları götürüb gəlmişəm bura. Xaç yerindən köməkliyə olsun. Əsim, əsim, əsələm. 3 dəfə gündüz skor yaparlar, balamın canı. Ölənlərimi görəm. Özümüz də veteran ailəsi. Bərdənin o raket düşən kəndindən gəlmişəm. Qarəsüzü kəndindən. Ayşə, yerlənçəkdə yerlənən kətdən, qonşumun kəndindən gəlmişəm. Xaç yerindən bütün... 4 dənə insulin işlədirəm mən ailə. Onu kim mən də yıxıldım. 2 dənə insulin verir, deyir, o ilə təmin olunur. Mən o ilə 100, mən qaraz yarım xəstə, qıçım xəstə qolub, qış damarlarım hamısı tutulub, işləmir bir dənə. 0 dərəcə yazıb kağıda deyirsə, pensiyaya düşmür. Neçə ildir pensiya alırdın? 10 ildir pensiya alırdım mən, şəkər xəstəyəm. 2 aydır kəsilir. 5 aydır, sentyabrdan kəsilir. Rədd cavabı gəlir 3 dəfə. 3 dəfə rədd cavabı. Mehriban Əliyevə də yazmışam, göndərib Bərpa mərkəzinə. O da yenə rədd cavabı. Özürdən şəhid xanımı. Bəli, şəhid ailəsiyəm mən. 2 dənə körpə balam qalmışdı şəhid olanda. Xahiş edirəm, mən ya yoldaşımı qatarsın, gəlsin, qazansın, mən saxlasın. Ya da mənə əlilliqimi bərpa eləsin. Mən necə dərdim, mən gedim kimə deyim? Belə devlet olar. Hara deyirsən, ağzından vururlar. Ancaq özlərisin, öz ciblərini əlləşirlər. Özlərisin çalışırlar. Millətini oxuyan yoxdur kitabı. Hər yer bir cavab verim, qaytarırlar, cavab verim, qaytarırlar. Hər yer bir cavab verim, qaytarırlar. Ancaq özləri isə villalar almaqla məşğuldurlar bu iş başında oturan məmurlar. Darvazada nümayəndə, darvazada 200 xəstə, heç kim buraxmırlar içəri vaxtında. Özləri isə xarici ölkələrdə villalar alırlar, özləri isə dolanırlar, öz balaları saxlayırlar. Bizim kimlərin baxan yoxdur. Nə şəhətinə baxırlar, hamısı hara gedirsən, burnundan vurub qaytarırlar dala. Və biz kimə gedək deyəkdən? Şəhətə baxıb nə deyirlər? Rədd eləmək istəyir bu ölkəni. Qəlpə yarasını, qəlpə yarası almışam mən 94-cü ildə mənə deyirlər ki, diaqnozda mənə yazıblar ki, qırma yarası. Mən donanışlarına gəlib Türkiyədə mən qabiyon işləyirdim. Orada bizə nifrət edirik ki, Azərbaycan zəngin ölkə, sən gəlib burada şəhid ailəsi qabiyon işləyirsən burada. Gör nə günə qalmışıq biz. Gör Azərbaycan nə günə qoyub millətən. Bütün hər şey Azərbaycanda çıxır, Azərbaycanın öz millətini firavan dolandırmır, süründürür. Bir dəqiqə, Qoran bir dənə şeydir. Mən onu bağışlayam, mən baxıram ona. Heç onu baxıb pulu da bilmirəm, qızım. Sənə hovub gözəl baloğlan qızı. Kəlbəcər rayon sakini, 1960-cı təvəllüdü, mart ayında olman ana. Oy, 40 neçə ildir bu xəstəliyin tücarıdır. Allah mə deyim, əli başını şəkildi çəkib, malicə eləyib illərlə. Para bilməyib. İrana aparıb qardaşım. Ondan sonra o vaxt Moskva Sovet hökumətinin vaxtı Moskvada yatıb, Mingəçevirdə yatıb, Hadrutda yatıb, Əsgərəndə yatıb. Ondan sonra Əsgərəndə yatıb, Ospanagetdə yatıb, Mardagetdə yatıb. Bu təzdən nə sağlasın ay qızım? Mingəçevirdə yatıb. Burada nervoloji balisada. Adı nədir? Salahov gözəl. Nervoloji balisada şeydə. Ondan nədir bu adı? Məştəqada apardı bir ayda özün tanımadı Məştəqada yat. 2011-ci il idi, 2009-cu il idi. Kompüter dolarda falan bunun hamısını mən çıxarda bilmirəm axı. Tutması tutub aparmışam Bərdiyə. Yemlaq qəbul eləməyib Bərdiyə aparmışam, orada skor çağırıb aparmışam içəri. Gündə skorların növrəsi burada gəliblər, rilyonum atdı, vururlar. Debaton atdı, nə qədər malicələr. Resul Qabdolu dərmanı, nəyə kəsiblər? Siz neçə gündür gəlib gedirsiniz bura? Ay, mən elə gəlmişəm, tutub da aparmışam. Gəl, bunu kompüterə də vurdumuşam. Getmişəm, şeydə kompüterə vurdumuşam. Nizam metrosunun yanında. Ay, şey, bunun nə hal olacaq? Ayət qoyub başıb, deyib xəstədir bunu. Ölər qalan üstümdə. Və kim baxır buna? Buna mən baxıram, qızım, mən, növbə ilə bağışlayam, növbə ilə baxırım. Uşaqları var mı? 10 uşaq var, uşaqına. Bunun yanında qoymaq olmaz. Özü dur, nefti töküb ocağın içində. O vaxtı peş yox idi, şey yox idi, o qaz. Neft məşkəm. Nefti töküb, ipşqan nətər vermişdi, əl də yanıb. Elə, əl vurmadı, əl burdan buna yanıb, yanıq yeri də var, ay bala. Belə şey kəsmək olar. Neçə müddət kəsdi xanım dediniz? Birdən çoxdur. Nə bir deyim. Nə bilmirəm, kağıza baxanlar. Nə qədər pensiya alırdı? 130 alırdı, 140, bilmirəm. Nə vaxtandı kəsilib pensiyası? Açıq qala birini keçir. Açıq qala bunu kağızın suyu işığı, aç qarnayı tək damın altında.
yanında. Buraya kim yemeğini verir? Kim gaz pulsunu? Beş sebep olarak ne gösterirler kesenler? Ay bana deyin, hekimler deyin ki ben bilmedim. Gel onlar kesinler. Beş niye kesirler deyibler ki deyin ne sebebini? Sen deyin ki şey... Yokluyak yokluğunu geçmişim yoklasınlar. Respublikanın üstüne giyip yoklamış kağızını almışam. Resumkam dedi. Respublikanın üstüne yağlı özün indi bilmiyorsun. Atacaktı. Altını batıracak. Gene bunun hamısını ben deyem. Bir yavrum olam. Ne şey olmaz. Hanım çoktan epilepsiye hastası. Ay kızım. 12 yaşından belli olmuyor. Bilmiyorlar. 12 yaşından belli olurdu, Mingəçevirə aparıblar. Mingəçevirə də həkim bura epilepsiya xəstəsi. Respublikanın üstü qalasın, Allah verdiyi vəli. Düz, o nə bunu mal gəlir. Qaçı qaldır. Qaçı dəmirdə. Necə? Xəstələr ürəyə gedir, burada uzaqlaşdı. Təcili çağırın sporu. Bəli, bəli, qabağından. Gəl onun biz kişilər qaldıraq onu. Şey çağırın. Uşaqlar gəlsinlər. Hani yaxşı tutmuyor mi? Ay Şemel, kim aldı bunu? Bana debat onu açacaksın Şemel bunu. Gidelesin bize bak. Bir tanesi sen. Şemel ne yaparsın? Bey, cihazı verin bana. Buyurun. Kaldık neyse. Siz de şikayeti koyun. Damrı bağlayın zahmet. Bağlayın. Şu üstte. Olmaz. İlham Əliyevin atasının kitaplarını ben təqib eləmişəm, qırx ilə əlli işləmişəm kitabada da. Mən başımı niyə bağala salsınlar? Niyə bağala salsınlar? Niyə bağala salsınlar? Mənə qoy, qoy mən də gedim də yanıyla, ay qalan. Mən yanına mən gitmən Kitabına müdür Yevlak ise altın ömrəli filan müdür olmuşam. Heydar Əliyevin kitablarını mən izleyip gizli işte saxlanmışam. Gelen hakimiyyete gelen dışarı hamısını çınatmışam. Ham cırıv atmama mən atmamışam. Kitabınamda saxlamışam. Hemen adamım mən. Hemen adamım. Televizyonda mı? Problemimiz var sizinle. Problemim olmasa buraya gelirim. Nedir, ne meseledir? Mellim? 50 mi alabilmirim. Neçə vaxtdır? 3 ayda vurdurmuşam. Özünüz təqdim edin. Dadaşov Bayram Salmanoğlu. Qarabağ müharibəsi veteranı, Qarabağ yaralısı. Bana 2015'den götürüb sosial əlillik veriblər. Yaralı olalım, bak bu vəziyyətimdə. İndi də bəl bak, gəlirəm. 2 ayda vurmuşam, deyir hələ get Martda gəl. Mən 4 ayda dərman alabilmirim, nə ilə alım? Bəlkə birinin cibinin altı doludu, mənim altımda heç nəyimdir. Bax, olanım budur, mən bu vəziyyətlə gəlirəm. Bugünlər mənim dərman almağa imkanım yoxdur. Kimə deməliyəm mən? Bu ölkədə heç kim, heç kim. Bilmirəm, kimsə kiminəsə qisas alır. Nəyin qisas alır bu ölkədə bilinmir. Bax, içəridən çıxdınız, nə dedilər hazırda sizə? Deyir, get, gəlin martın 15-dən sonra hələ sənə martın ortalarında sənə məlumat verəcək, təkər. Mən nəyimi gəlmişim? Gəlmişəm də komissiyayla girəm. Nə saxlayırsan mənim martın ortasına? Dura bilmirəm, bax işte. Buyur. Əhləşim, yer var. Gedirəm. Gördüyünüz kimi birinci Qarabağ müharibəsinin 50-dir. Onda pensiyasını kəsiblər. Getdi. İkinci qrup Qarabağ əliyəm, neçə əldi pensiya alırdı. İndi kəsiblər pensiyanı. Keçən ilin mart ayı. Yollayıblar Şamaxı gedəcəklər. Şamaxıdan getmişəm. 2-3 ay gözlədiblər ki, 14 iş günü ərzində. Həmən 14 iş günü, bugünkü gündə 9 aydır. Mart ayı 10-cu aydır. Gəldim bura komissiyaya, sağ olsunlar burada o... Əyanı komissiyadırlar, çox sağ olsun. O qədər sabahçıdırlar ki, mən tank mərmisini aldım qəlpə yer olan, bütün bədənim qəlpədir. Mənə diaqnozuna yazıb yollayıblar ki, şeydir, qırma yarası.
Mən 40 olam, torakayam, meşede olmuşam. Mənim nene 40 Türk rəncindən vuruplar. Apılarının sabadı, bu Sahil Baba apıları hardan tapıb yığıb bura? Bunlar hansı sabahda həkimdir ki, müharibədə qırma yarası yazır? Elə bir meşədə 40 ol vuruplar. Mən 40 ol edib. 40 ol hörmətli quşda sana bir yer döndərə bilər məni. Apılarda namus, kişilik, mənlik, onlar yoxdur, o bilirlər. Heç olmazsa bir savad olsun da yazanda bu rüçkana əlik olanda yazanda yaz ki, bu köpək oğlu Erməniyə güllatdığına görə Erməni də bizim ən yaxın qohumlarımızdır, əmimdir, dayımdır. Hamısı Erməni bizim qohumdur. Sən niyə gidib Erməniyə güllatmışsan? Niyə sən Fəxri döyüşdə almışsan? Niyə heç elə gəlib sənə deyir ki, biz Erməniyə oğluna fəxr edirik. Bu adı sən niyə almışsan? Sən gedib mənim ən yaxın qohumuma güllatmışsan. Qırma yarası nə deməkdir müharibədə? Bu savad hardadır bunlarda? Mən bütün bərim, gözümün içən qədər qəlifə yarasıdır. Bütün barmaqları, nə bilim mən, getmişəm bu dəfə komissiyaya, mən ikinci, birinci qrupun diaqnozunu qoyublar ki, sənin başında ağıllı bir şey yoxdur. Bu bütün həkim diaqnozu qoyub, bura çatanda burada deyirlər ki, heç sən yoxdur, qırma yarası olub, sən də sağalmışsan. 9 aydır, 10 ayda bura gəlib gedir. Sizin oğlunuzdan da işte ki, problem var. Oğlum məndən də üstündədir. Yazıq uşaq üzrə indi də Meştəqədədir. Üstündən bir 50 yıl sərəxan Musa oğlu. Nədir problem? Onun da problemi uşaq yaralanıb gəlib, süründürüb, bir təhər çıxar. Müharibə iştirak edir. Müharibə iştirak edir, məsələn, kontur ki, hardan alaq? Yox, Füzulidən Xocavənnə qədər döyüşür. Xocavənnədə yaralanıb. Uşaq gələn gündən Meştəqədə xəstəxanadadır, dispanserdədir. Götürüb yazıblar ki, üçüncü qrup. Sizdə yazmışlar, düşmüş, orada götürdülər. Birinci dəfə verilən diaqnozu götürüb yazıb üçüncü qrup. 5 dəfə Meştəqədə yatan nətər üçüncü qrup əlli ola bilər? Bütün günü iynə dərmanla yaşayır, iynə dərmanla gəzir. İndi haradasa gəlməlidir o da. İynə dərmanla yaşayan uşaqdır. Bir gün dərmanın verməyəndə qonşular sürüyüb gətirdilər ki, yerim deyib, tutdu, pürüstü, qaldı yolun ortasında. Götürüb uşağı üçüncü qrup əlli ola. Bu hansı qanundur? Bunlar burada niyə oturublar? Bunlar Erməniyə qulluq edirlər. Desinlər ki, biz Erməniyə qulluq edirik, Azərbaycan xalqına qulluq eləmirik. Oturub Azərbaycan içində, Azərbaycan kürən yiyib Ermənilərə qulluq edirlər bunlar. Mağır Erməni bilirsən düşmənindir, səninlə üzbəyüz yanıb, hər şey gözləmək olar. Bunlar öz içimizdə özümüzü yeyirlər, özümüzü dağıdırlar. Bu günlərin, biz gördüyüz bu mənzərə buranın ən xoş gündür, ən yaxşı gündür. İndi mən sizə verəcəm, bir həftə bundan qabaq çəkdiyim ki, burada. Bu hələ bir dənə ürəyə gedən, bir şeydən yaxşıdır burada. Baxın. Baxın, bu hələ yaxşıdır. Bir həftə bundan qabaq bura belə idi. Cəmaat qapını sındırıb içəri girdilər. Bu qapını şeylədilər. İçəri girdilər. Zəhmət olmasa yaxına gətirdilər. Buyurun. Buyurun. Hələ polis imkan vermədi. Aldı əlindən telefonu, sizə çəkdiyib. İki nəfər ürəyə gidib yerə yıxılmışdı. Cəmaat tapdırdılar. Onlar hələ onları verədilər. Sildilər. Hə, onları aldı əlindən sildi. Bu ikinci dəfə çəkmişəm. Ara sakitləşəndən sonra, içəri girəndən sonra. Hələ bir günlə qoyan ən yaxşı günü qoyur.